Salam dostlar, mən bundan əvvəlki videoda qısa da olsa başıma gələnlər barədə sizə məlumat verməyə çalışdım. Açıqı mən özümlə bağlı, mənə olan təzyiqlə bağlı danışmağı sevmirəm. Çünki mənim işim hadisələri işıqlandırmaqdır, təhlil etməkdir. Amma görürsünüz ki, bugünkü Azərbaycanda jurnalistlər özləri də bu cür xəbər obyektinə çevrilirlər. Çünki biz özümüz də hədəf ola bilirik. Deməli, dünən yanvarın 28-i mən səhər maşına mindim və uşağı məktəbə aparırdım və maşında bir titrəmə hiss etdim. Mən titrəmə artıq o qədər güclü idi ki, qarşı yanımdakı oturacaqda kağızlar vardı, o kağızların titrəməsini görürdüm. Amma xoşbəxtlikdən mən məktəbə çata bildim və uşağı buraxdım orada və elə onun yanındaca bir yanacaq doldurma bir məntəqəsi var və orada air pump təkərə hava vurmaq yeri vardır. Və mən düşündüm ki, mən elə ehtimal edirdim ki, bu titrəmə təkərlərindən birinin bura hava buraxması ilə bağlıdır. Və özümü elə o air pump olan yerə çatdırmaq istəyirdim ki, və biraz arxaya verəndə artıq gördüm ki, maşın çöktü. Yəni, iki təkər məlum oldu ki, çöküb. Yəni, bir yox, iki qabaq təkər tamamilə çöküb. Mən əlbəttə belə olduğu üçün tol gəldi və maşını apardı servisə və dünəndən bu günə qədər, bugün yanvarın 29-udur, mən bu servisdəki nümayəndə ilə danışıqlar aparıram. Yəni nə baş verməsi məndən soruşulurdu ki, nə baş verib, ya siz yəqin harasa vurmusunuz maşını, ya sizi kimsə vurub. Mən deyirdim ki, mən bilmirəm, mən heç yerə vurmamışam, mən sadəcə maşına minəndən bir neçə dəqiqə sonra bax bu cür çökmə baş veribdi. Və təkərləri yoxladılar. Yəni dediyim ki, bir neçə dəfə mənə dəqiqləşdirdikdən sonra, soruşandan sonra nə məlumdur və s. Və nəhayət bu gün mənə cavab artıq verildi ki, dedilər biz bütün gecəni, yəni artıq təkərlərin ikisini də yoxlamışıq, o üstündəki üzünü çıxarmışıq, belə suya salmışıq. Adətən təkərin içərisində hardasa bir boşluq, bir deşik olarsa, o zaman suyun üstünə köpüklər qalxmağa başlar. Yəni bu deyir, təkərlərin ikisi də tamamilə sağlam, normal, təzə təkərlərdir. Yəni burada hava buraxmaqdan və s. söhbət ola bilməz və onların gəldiyi qənaət ondan ibarətdir. Tempor. Yəni kimsə qəsdən mənə ziyan vurmaq üçün iki təkərin havasını boşaldıb. Bax, belə bir diaqnoz qoyuldu. Bu maşın bütün gecəni mənim düz evimin qarşısında olub. Yəni mən onu başqa bir yerdə saxlamamışam. Mən çox təhlükəsiz bir ərazidə yaşayıram və bu nə ola bilərdi? Aydın məsələdir ki, mən belə bir şəraitdə mütləq hüquq mühafizə orqanlarına müraciət etməliydim və bugün mən polislə iki dəfə söhbətim olub, mənim evimə gəliblər. Söhbət etmişik, maşınla bağlı məlumatlar, Federal Təhqiqat Bürosunun nümayəndəsindən söhbətim olub, Dövlət Departamenti nümayəndəsindən iki dəfə söhbətim olub. Yəni bu başıma gələnlər necə və s. bütün təfərrüatlarını onlara da açıqlamışam. Bu həqiqətən çox narahat edici bir hadisədir. Yəni o baxımdan ki, bu cür adamın, jurnalistin maşının, sən maşından minirsən, bir neçə dəqiqədən sonra məlum olur ki, iki qabaq təkər havası buraxılıbmış. Mən açığı ssenarinin planı nə olduğunu bilmirəm. Yəni əgər mən bu çökmə, deyək ki, daha trafikin gür olduğu bir yerdə olsaydı, mən artıq qəza keçirmiş olmuşdum və bu qəza nəticəsində hər şey ola bilirdi. Təsəvvür edin ki, maşında hətta mənim övladım da mənimlə, uşağım da mənimlə idi. Amma xoşbəxtlikdən mən sadəcə o magistraldan kənar sürürdüm, düşünürdüm ki, yəni yalnız bir təkərin bəlkə havası buraxmış ola bilər. Amma baxın, bu açıq-aydın bir qəsdir. Yəni mənə qarşı, mənim həyatıma qarşı, mənim övladıma qarşı, mənim mülkümə qarşı, çünki maşın mənim əmlakımdır. Bir qəsd cəhdidir və məqsəd də yalnız və yalnız məni susturmaq, dayandırmaqdır. Əgər keçən il xatırlayırsınız ki, bu mesajı mənə, deyək ki, real televiziyası vasitəsilə verirdilər. Nə bilim, meşayinlər çıxırdı orada. Mənə hədə qorxu gəlirdi ki, mən YouTube-u dayandırmasam, 7 gün mənə vaxt verir, nə bilim, nəsə görüntülərimi göstərəcək və s. Amma siz özünüz gördünüz ki, ondan sonra
beynəlxalq təşkilatların reaksiyası necə oldu? Mən ümumiyyətlə beynəlxalq qlobal media assosiasiyası məni bütün dünyada ən çox izlənən jurnalistlər siyahısına saldı. Bu da hökuməti çox narahat etmişdi. Deyilənə görə burada səfir həmin o təşkilatlara məktublar yazırdı, öz etirazını bildirməklə məşğul idi. Amma baxın, üstünə neçə ay keçdi. Real televiziyasına buna görə nəsə edildi mi? Ona qarşı bir cinayət işi açıldı mı ki, o bu cür özəl həyatın müdaxiləsi yaxud adamların hədə qorxu gəlməsini edirdi milli tezliklərdən? Əksinə, siz cəmi bir neçə gün əvvəl gördünüz ki, bu qədər jurnalistin içərisində İlham Əliyev onu öz yanına götürüb Davos'a aparmışdı. Yəni, bu da dolayısıyla o bizim hələ bir neçə əvvəl qaldırdığımız suala, daha doğrusu cavaba verdiyimiz bəyanatın daha bir təsdiqidir ki, bunun arxasında kim dayanır? Yəni, əgər bu televiziyanı elə yaratmaqdan məqsəddə o bizə o edilən həm hədə qorxulardan da bu şantajından məqsəd, şantajında arxasında dayanan şəxs ilə bugün Meşrahini həmin o Davos'a aparan rəhbərlikdir. Yəni, bugün artıq başqa bir Real TV vasitəsində yox, bu cür formada mənə bir mesaj verməyə çalışırlar ki, məqsəd mən əsla şübhə etmirəm ki, yenə də məni həm qorxutmaqdır və ən əsası dayandırmaq, yəni bu fəaliyyət davam etməsin və həqiqətlərin deyilməsi, bu verişlərin efirə çıxması, yayımlanması, yayılmasına son qoyulsun.